Və hava haqqında axşam saatlarına itibarən ölkə ərazisində hava şəraiti kəskin dəyişəcək. Sinoptiklərin proqnozuna görə temperatur ötən günlərlə müqayisədə 15 dərəcəyə dək enəcək. Hətta bununla bağlı Milli Hidrometeorologiya Departamenti müvafiq dövlət qurumlarına xəbərdarlıq göndərib. Bakıda və Abşerin yarımadasında da ayın 9-u və 10-unda artıq yağıntının sulu qar və qara keçəcəyi gözlənilir və havanın temperaturu ötən günlərlə müqayisədə 15 dərəcəyə aşağı enəcəyi gözlənilir və havanın temperaturu artıq fevral ayının 9-u və 10-unda gündüz 1-3 dərəcə isti gözlənilir. Xüsusi təhlükəli hidrometeoroloji hadisə ilə bağlı xəbərdarlıq Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinə daxil olduğundan etibarən gəmi sahibləri, liman kapitanları, liman nəzarət müfəttişləri məlumatlandırılıb və müvafiq tədbirlərin görülməsi işin belə deyək də xidmətin gücləndirilməsi ilə bağlı təlimatlandırılıbdır. Eyni zamanda gəmilərin hərəkətinin idarəetmə xidməti ərazisində lövbərdə duran və hərəkətdə olan gəmilər də artıq məlumatlandırılıb. Eyni zamanda qeyd etmək istəyirəm ki, hava şəraitinə uyğun olaraq gəmilərin sığınacaqlara yerləşdirilməsi həyata keçiriləcək və eyni zamanda gəmilər sığınacaqlara yerləşdirildikdən sonra onların lövbərdə durma prosesi xüsusi radarlar vasitəsilə müşahidə altında saxlanılacaq.